Vətən ev axtardınız bizdə. Daxili faizsiz tək şəxsiyyət vəsiqəsinə Xırdalan şəhərində bir dənə gözəl kredit ev tapmışam sizə. 5 otaq, xanımlar və bəylər, hər vaxtınız xeyirli olsun. Bax belə geniş həyəti var. Ayrıca bir dənə burada qapısı da var çıxmağa. 5 otaqdır, sistemi kombidir. Bax, evə daxilində belə geniş dəhliz hissəsi var. Burada bir dənə belə boş yeri var. Artıq şkaf, kladovka kimi yığa bilərsiniz. Pləkanın aşağısında da yığa bilərsiniz. Burada yerləşir sanitar qovşağı, sistemi kombidir, xanımlar və bəylər. Metlov olan yerlər isti pol. Burada yerləşir mətbəx, studiya. Həm qonaq otağı, həm də yeməyə yeməyə qəşəng bir dənə mətbəximiz, dəyərli izləyicimiz, daxil faizsiz tək şəxsiyyət vəsiqəsinə. Qalxaq ikinci mərtəbəyə tanış olaq. Bax, ikinci mərtəbədə də pləkanlar görürsünüz, yəni taxta deyil, daşdan. Qalxaq ödəniş 45 min manat, ayda 700 manat. İstənilən Azərbaycan vətəndaşı gəlib bu evimizə sahib ola bilər. İkinci mərtəbəyə daxil olduq. 4 yataq otağı da burada yerləşir. Xanımlar və bəylər, pəncərələrin qarşısı açıqdır. Burada yerləşir bir yataq otağı, 4 otaq. İkinci mərtəbədə görürsünüz sanitar qovşağı var, dəyərli izləyicimiz. Birinci mərtəbədə olduğu kimi. Bir yataq otağı da burada yerləşir. Evdə son tamamla işlər gedir, dəyərli izləyicimiz. Yəni yekunlaşır. Alıcıya təhvil veriləcəkdir. İdeal təklif. İlkin ödəniş 45 min manat, ayda 700 manat. Daxili faizsiz tək şəxsiyyət vəsiqəsi. 5 otaq. Tələsin.